Hər birinizi qucaqlayıram, barıma basıram. Hər birinizə can sağlığı diləyirəm. Dünyada hər şey dəyişir və 20-ci əsrin sonu, 21-ci əsrin əvvəlki illəri, ilk illəri bunu sübut edir və bunu göstərir ki, dünyada çox böyük dəyişiklər gedir. Bəli, heç bir şey bir yerdə durmur, heç bir şey olduğu kimi qalmır. Və mən inanıram, mən tam inanıram ki, öz doğma, yollarınızla, ulaqlarınızı qəlbəmizdə görəcəksiniz. Ben buna inanırım ve bu inanla da sizin karşınızda ilk söylüyorum. Ancak indi size bu şeraiti yaratmak mümkün olur. Ben de bunu yaratmışım. Dağlara yayılsın. Burada siz güzel bir koşu.